Nazirlər Kabineti əmək pensiyalarının təyini, hesablanması, yenidən hesablanması, bir növdən başqa növə keçirilməsi və ödənilməsi qaydasında dəyişiklik edib. Yeniliyə əsasən, əmək pensiyaları haqqında qanuna edilmiş dəyişikliyə uyğun olaraq, ailə başçısının itirilməsi növü üzrə pensiya təyinatı ilə əlaqədar Yerli İcra Hakimiyyəti başçısının inzibati ərazi dairəsi üzrə nümayəndəsinin ailə tərkibi haqqında arayışının təqdim edilməsi tələbi aradan qaldırılır. Kolxozlarda əmək fəaliyyəti dövrünün stajı hesablanması üçün müəyyən edilmiş əmək iştirakı minimum yerinə yetirilməsi barədə qeydin olması şərti ləğv edilir. Staj kolxozçunun əmək kitabçası əsasında daha asan qaydada müəyyən olunacaq. Pensiyaya çıxmış hərbi qulluqçular barədə yeni məlumat vərəqi təqdim olunarsa, o halda həmin hərbi qulluqçunun pensiyası yeni məlumat vərəqi əsasında hesablanacaq. Bundan əlavə, əmək pensiyası üzrə eyni anda 3 artırılma prosesini yerinə yetirmək lazım olduqda, həmin proseslərin ardıcıllığı, pensiyanın minimum məbləğə çatdırılması, maddi yardımın pensiyanın məbləğinə daxil edilməsi və pensiyanın indeksləşdirilməsi ardıcıllığı müəyyən olunur. Növbəti dəyişikliyə görə isə vətəndaşa keçmiş dövr üzrə əskik və artıq pensiya ödənildiyi aşkar olunduqda, həmin məbləğlər əvəzləşdiriləcək.